Azərbaycan Milli Güləş Federasiyasının Prezidenti Cəlal Qurbanov obyekt sahibini döyüb. Reporta istinadla haber verir ki, hadisə aprelin 6-sı saat 14:40 radələrində paytaxtın Yasamal rayonu İsmail bəy Qutqaşınlı küçəsi 36 ünvanında yerləşən Pinaci Kimyəvi Təmizləmə Mərkəzində qeydə alınıb. Belə ki, Cəlal Qurbanov və onun bir neçə tanışı obyektin sahibi Fəhmin Əlizadənin üzərinə hücum edərək onu döyüblər. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə müraciət olunub. Nazirliyin mətbuat xidməti faktı təsdiqləyib. Bildirilib ki, həmin tarixdə Yasamal rayon sakini Cəlal Qurbanov Qulqanlıq zəminində Xətai rayon sakini Fəhmin Əlizadəni döyərək ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Xəstəxanada Fəhmin Əlizadəyə tibbi yardım göstərilib və daha sonra o evə buraxılıb deyə məlumatda bildirilir. Zərər çəkmişin vəkili Hikmət Əliyev isə qeyd edir ki, hazırda Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsində araşdırma aparılır. Qeyd edək ki, Cəlal Qurbanov Azərbaycan Yazıçılar Birliyinin üzvü, nəğməkar şair, Fireland Production'ın rəhbəri, Azərbaycan Milli İdman Növləri Asosiasiyasının vitse-prezidenti və Azərbaycan Milli Güləş Federasiyasının prezidentidir. Onun bir çox şeirlərinə mahnılar bəstələnib.